Respublikanın əməkdar mədəniyyət işçisi Aşıq Ədalət Dəlidağlı bir ruhani təqdim edəcək. Gənc şair Qılman İmanın 44 günlük vətən müharibəsindən sonra qələmə aldığı, duyğularının deyək ki, təntənəsi olan bir şeiri var. Görəcəksiniz ki, orada Aşıqın repertuarı ilə vətəndaşın intuitiv, ya bəlkə də real hadisəni yaşantı olaraq öz yaddaşının və estetik zövqünün süzgəcindən keçirərək yazdığı şeir necə vəhdət təşkil edir. İfadan sonra həmən geri qayıdıb bir balaca təhlil edəcəyik. Ayrılığın qısasın saxlamadı bu il qışa oğullar. Göstərdi dünyaya mübarizliyi Polatla, İlqarla qoşa oğullar. Tərdilər Gül açan ürəyə güllə dərdilər Vətən göylərinə səfərbərdilər Döndülər qanatlı quşa oğullar Gözəl yaraşır qurda qurdadı Gözüm işıqlıdan axan nurdadı işıqlı dağı Göyçə dağlarında Zəngəzurdadı Qullahçın oğullar Şuşa oğullar Tükənməzdir ömrüm vədi ki Torpaq olan yerdə bədən nədir ki Sındırıb düşməni Bizə dedi ki vətəndə qalib də yaşa oğullar Qulaqçın oğullar Şuşa oğullar Qılman İman
Değerli dostlar, Ədalət Dəlidağlıya ruhani havasından dolayı və seçiminə görə minnətdarlığımızı bildiririk. Qılman İmanın şeirində 44 günlük vətən savaşında çaldığımız qələbədə töhfəsi olan, xidmətləri olan vətən oğullarına bir ehtiram var idi. O misraların hər biri məsbəli, sanki kodlarla, şifrələrlə vətən savaşını ehtiva eləyirdi.